Beynəlxalq turnirə Təhsil Respublika İdman Mərkəzinin Lənkəran filialının komandası yeniyetmə və gənclərdən ibarət hər bir yaş qrupunda 5 idmançı ilə qatılıb. Oktyabr ayının 27-sindən noyabrın 1-nə kimi davam edən yarışa ümumilikdə 8 oğlan və 2 qız taekvandoçu yollanıb. Komandanın tərkibində əsasən müxtəlif ölkə miqyaslı yarışlarda dəfələrlə fərqlənmiş idmançılar yer alıb. Bizim idmançılarımız da nisbətən bildiyiniz kimi necə deyirlər, cavan sastavla gedmiş görürəm. Məsələn, qeyd etmək istəyirəm, gənclər 98-99-2000-ci il təvəllüdlü limançılardır. Biz əsasən 2000-ci il təvəllüdlü limançılarla qatılmışdı. Yeniyetmələr 2001, 2002, 2003-cü il təvəllüdlü ilə və biz də əsasən 2002-ci il təvəllüdlü limançılarla qatılmışdı. Demək olar ki, uğurlu hesab etmək olar bu yarışı. 3 yaş qrupunda keçirilən yarışda ümumilikdə 600-dən çox idmançı iştirak edib. Lənkəran komandası turnirdən 2 medalla qayıdıb. Gərgin keçən yarışların ardından taekvandoçular aktivinə bir qızıl və bir gümüş medal yazıb. Yeniyetmələr arasında Hüseynli Qönçə 47 kg çəki dərəcəsində birinci yer tutdu yeniyetmə qızlar arasında. Qeyd etmək istəyirəm ki, finalda Şiqat Rusiya çempionuna qalib gəldi və fəxri kürsünün yüksək pilləsinə qalxdı. Və gənclər arasında da uğurlu hesab etmək olar ondan irəli ki, Əmirzadə Kübra 55 kg çəki dərəcəsində finalda məğlub olaraq ikinci yer tutdu. Komandanın heyətində oğlanlar isə yarışı medalsız başa vurub. Baş məşqçi bunu idmançıların beynəlxalq yarış təcrübəsinin az olması ilə əlaqələndirir. Həm təcrübəsizliyi, həm biraz yaş məsələsi burada rol oynayırdı. Eyni zamanda idmançılarımız birinci dəfə idi belə böyük yarışda iştirak edir, Respublikadan qıraqlı. Turnirdə birinci yeri tutan idmançı aktivinə 7, ikinci yer 3, üçüncü yeri tutan idmançı isə 1 bal yazıb. Elnur Ələkbərov, Elnur Abdullayev, Lənkəran.